Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Ötən gün dünyasını dəyişən xalq artisti Rafiq Hüseynovun sosial mediada yeni görüntüləri yayılıb. Dəyərli sənətkar, xalqın sevimli sənətkarı, gitara ustadı, gitaranın dilindən danışan Rəmiş müəllimi itirdik. Allah rəhmət etsin, nur içində yatsın. Güllü xanıma başsağlığı verirəm, axır qəminiz olsun. Allah sizə səbir versin. Bu sözleri sosial media hesabında mərhum xalq artisti Rəmişin görüntülərini paylaşan müğənni Nazənin yazıb. Videoda digər müğənni Afət Fərman qızı da yer alıb. Sözü gedən videonu sizlərə təqdim edirik. Buyurun izləyin.